Sosial şəbəkələrdə qeyri-rəsmi bir məlumat yayıldı ki, 9-cu siniflərin buraxılış imtahanlarında şagirdlərin 90% riyaziyyatdan 2 alıb. Hələlik Dövlət İmtahan Mərkəzi imtahan nəticələrini açıqlamayıb. Ekspertlər müxtəlif sorğu və müşahidələr aparıb. Onlar açıqlanacaq imtahan cavablarının ehtimallardan fərqli olacağına inanmır. Bizim tədris mərkəzi və ümumilikdə valideynlər arasında apardığımız sorğu nəticəsində şagirdlərin cavablarının ciddi şəkildə aşağı olduğu ortaya çıxdı. Bu il buraxılış imtahanlarında 9-cu sinif şagirdlərinə təqdim olunan riyaziyyat suallarının 10-nun da tamamilə açıq suallardan ibarət olması o fikri ilə sürməyə imkan verir ki, bizə bu il riyaziyyat fənni üzrə birinci turda göstərilən nəticənin ümumi səviyyəsi əvvəlki illə nisbətən də daha aşağı səviyyədə olacaq. Şagirdlər isə imtahanların çətin olduğundan şikayətlənir. İndiki vaxtlarda imtahanlar biraz çətin olur. Ən çox da bu riyaziyyat fənni üzrə çətinliklərimiz olur da. Yəni onları biraz asanlaşdırmaq da olsaydı daha yaxşı olardı. İmtahanlar çətinləşib. Sorğu zamanı mövzu ilə bağlı fikrini aldığımız bir tələbə isə fənlərin çətinlik dərəcəsindən şikayətləndi. 9-cu siniflərdə kurikulum olduğuna görə çətindir. Yəni qardaşım özü 9-cu sinifdə oxuyur. Ona görə İmtahanı verib gəlindən sonra baxıram ki, yəni bizim keçdiyimiz dərsliklər hala ora. Yəni çox çətinləşir, fərq çoxdur. 2008-ci ildən ölkədə orta məktəblərin təhsil proqramları yeniləndi. O vaxt kurikulum standartları ilə təhsil almağa başlayan şagirdlər həmin şagirdlərdir ki, bugün buraxılış imtahanı verirlər. Onların təhsil proqramları dəyişdiklərinə görə də təbii ki, onların qiymətləndirilməsi, biliklərinin qiymətləndirilməsi üsulları da buna adekvat olaraq dəyişməlidir. Bu illəri 9-cu sinifdən buraxılış imtahanları qərara alınıb ki, iki mərhələdə keçirilsin. Ana dili riyaziyyat fənlərindən şagirdlər imtahan verirlər. İlk mərhələdə ümumilikdə 30 test tapşırığından istifadə edilir ki, bunların 20-si açıq tipli test tapşırıqlarıdır. Dəyişilən standartlar əsasında təhsil alan şagirdlərə bu standartlar üzrə də imtahan vermək çətin olmamalıdır. Bu zaman ortaya məntiqli bir şübhə çıxır. Orta məktəblərdəki tədris istənilən səviyyədə deyil. Bundan başqa Dövlət İmtahan Mərkəzi monitoring imtahanları keçirir və məktəblərə bu haqda nəticələr göndərilib. Görünən odur ki, təhsil ocaqları bu nəticələrə də əhəmiyyət verməyib. Təəssüflər olsun ki, orta təhsil məktəblərinin məktəb rəhbərliyi bu monitoring imtahanlarının nəticələrini təhlil eləməmişdilər. Məktəb direktorları çox təəssüflər olsun ki, məktəblərdə tədrisin aparılmasına qeyri peşəkar yanaşırlar. Yəni, onlar kurikulum standartları əsasında müəllimlərin KSG və BSG imtahanlarının keçirməsinə nəzarət etməyiblər. Bu hər şeydən əvvəl məktəblərdə tədris olunan riyaziyyat fənninin tədris olunmasının orta səviyyəsinin aşağı olmasına görədir. Məktəblərdə işlərin doğru meyarlar arasında qurulmaması, müəllimlərin bir çoxunun vaxtı ilə riyaziyyat təhsili üzrə təhsil almadan riyaziyyat fənlərini tədris eləməsi ilə əlaqədardır. Bundan əlavə ekspertlər imtahanlarda şagirdlərin çətinlik çəkmələrinə səbəb kimi onların açıq test suallarına yüksək səviyyədə hazırlaşdırılmadıqlarını göstərir. Dövlət İmtahan Mərkəzinin rəsmisi imtahan nəticələrinin açıqlanacağı tarixi də bizə açıqlayır. İyun ayının ortalarına qədər, yəni imtahanın ikinci mərhələsi keçilənə qədər bütün nəticələr yoxlanılacaqdır və elan olunacaqdır. O zaman biz biləcəyik ki, şagirdlərin nəticələri necə olubdur, yaxşı olubdur, yoxsa pis olubdur. Yəni indiki halda bizim əlimizdə hələlik nəticələrin hamısı olmadığına görə hər hansı bir fikir yürütmək düzgün olmazdı. Ortada problem var. Özü də təhsil kimi əhəmiyyətli bir sahədə. Ciddi şəkildə nəzarət olunmalıdır. Sistemdə qüsurlar varsa, onlar aradan qaldırılmalı, aidiyyatı şəxslər günahkardırsa, cəzalanmalıdır.